Zaur Garibogli ile Siyasi Reaksiya. Hər vaxtınız xeyir əziz dostlar, dəyərli izləyicilər, Reaksiya TV-nin efirində Siyasi Reaksiya verilişi başladı. İndidən hamınızdan xahiş edirəm ki, yayınımızı bəyənib paylaşasınız. Çünki bugün gündəmin mövzularını Ümid Partiyasının sədri İqbal Ağazadə ilə müzakirə edəcəyik. Hər vaxtınız xeyir İqbal bəy, salamlayıram sizi. Sizi də tamaşaçılar da salamlayıram, dəvət üçün təşəkkür edirəm. İqbal bəy, gündəmimiz doludur, amma öncə istəyirəm dünən vəfat eləyən keçmiş sabiq başnazir Sürət Hüseynovla bağlı sizə sual verim. Belə ki, sosial şəbəkələrdə Sürət Hüseynova münasibət bir mənalı deyil və onun bu axşam Bakıya gətirilib Gəncədə dəfn olunacağı bildirilir. Bununla da bağlı müxtəlif fikirlər var. Yəni, insanlar bir mənalı fikir bildirmirlər Sürət Hüseynov haqqında. Sizin fikirlərinizi almaq istəyirəm. Mən Allahdan rəhmət diləyirəm. Dünyasını dəyişən hər bir adamın günahını və savabını artıq haqq dünyasında Cənab-ı Allah müəyyən edir. Bizim müəyyən edəcəyimiz bir şey yoxdur. Sürət Hüseynovun siyasi fəaliyyəti barədə tarixçilər bundan sonra yazacaq. Cinayət olubsa onu məhkəmə müəyyən edib. Uzun müddət Sürət Hüseynov həbs cəzasına məruz qalıb. Azadlıqdan məhrum edilib və sonra azadlığa çıxıb. Çox təəssüf edirəm ki, milli mental dəyərlərə uyğun olmayaraq, hətta kimin kimdən xoşu gəlib gəlməməyindən asılı olmayaraq, sosial şəbəkələrdə ümumiyyətlə bütövlükdə kütləvi informasiya vasitələrində insanlar ölmüş insan haqqında, dünyasını dəyişmiş insan haqqında hədiyyənlər yazırlar, artıq sözlər deyirlər. Bu, milli mental dəyərlərə uyğun deyil, insanlığa da uyğun deyil. Yenə deyirəm, cinayətini və cəzasını məhkəmə bu dünyada əməlini, işini, siyasi fəaliyyətini tarixçilər gələcəkdə savabını və günahlarını isə o dünyada Cənab-ı Allah müəyyən edir. Şəxsi tanışdığınız var idi? Görüşdüyümüz olub 1992-ci ildə mən Universitet könüllülərinin komandiri olarkən aprel ayının 21-i 1992-ci ildə Zazalıda görüşmüşdük. O zaman Zazalı hərbi bazasının alınmasında o dövrdə Sürət Hüseynovu orada görmüşdüm, orada tanışdığımız olmuşdu. Danışa bilərsiniz o görüş haqqında? Yəni, elə bir əhəmiyyətli bir görüşümüz yox idi. Mən Gəncəyə gedirdim, nədən ötürsə. Hərbi hissənin maşini ilə, avtomobili ilə. Dedilər ki, Zazalıda bizim bir qrup hərbçi mühasirəyə düşüb. Mən taxıl zəmisinin kənarı ilə Zazalı stansiyasına girdim. Onda ilk dəfə qarşıma cavan bir oğlan çıxdı. T-class plajda, havada yağışdı idi. Aprel ayının ya 20-si idi, ya 21-i idi. Məncə 20-si idi. 92-ci il. Dedim, məsələn, nədir, burada nə olub? Dedi ki, bizi mühasirəyə alıblar. Mən də biraz güldüm, dedim, mühasirə etsə mən necə girdim bura? Onda dedi ki, biz buranı götürmək istəyirik, Zazalı. Silahın varı götürmək istəyirik. Və eləcə, xeyli hərbi hissədən nümayəndələr, müxtəlif qruplar Zazalıya yığışdı. Orada ölüm də oldu. Bizimkilərdən ruslar havaya vertolyot qaldırdılar vertolyotla. Buraxılış məntəqəsində atəş açıları orada öləndə oldu. Amma bir gecəlik bizim imkanımız oldu. Biz orada Şerbakı da gördük, səhər günü Şerbakla da görüşüldü və s. Amma yenə deyirəm, Allah rəhmət eləsin mənim deyə biləcəyim dünyasını dəyişmiş bir insan haqqında bundan o qədər o tərəfə deyil. Əlbəttə, Allah rəhmət eləsin. İqbal bəyin sözünə qüvvət olaraq dünyadan köçmüş insan haqqında belə etik olmayan ifadələr işlətmək falan doğru deyil bu. Həm də bizim dinimizə uyğun deyil. Heç bir şeyə uyğun deyil. Deməli, İqbal bəy, bugün Tərtər və Cəllabadda əməliyyat keçirilib, saxlanılanlar var. Baş prokuror yanında korrupsiya qarşı mübarizə baş idarəsi tərəfindən Cəllabad və Tərtər rayonunda keçirilən əməliyyatlar zamanı saxlanılan vəzifəli şəxslər məhkəməyə çıxarılır. Qafqaz İnfonun əldə etdiyi məlumata görə Cəllabad Şəhər Bələdiyyəsinin sədri Mehdi Kərimov, baş memarı Sahil Qəmbərli, Üçtəpə Bələdiyyəsinin sədri Əmrah Quliyev və Tərtər Memarlıq və Tikinti Şöbəsi müdürü baş memar
Tofiq Kərimov təqsirləndirilən şəxs qismində tanınıblar. Onlar barəsində qəti imkan tədbirinin seçilməsi üçün məhkəməyə təqdimat göndərilib. Baxın, bu bir vaxtlar biz görürdük ki, icra başçıları həbs olunurdu. İndi amma icra hakimiyyəti strukturları, bələdiyyələr həbs olunur. Başçı yenə də başçılar yenə də öz yerində. Mən heç kimin həbs olunmasının tərəfdarı deyiləm. Mən də deyiləm, amma lakin bunlar cinayət varsa, cinayət varsa cəza da mütləq olmalıdır. Heç kimə də cinayətkar demirəm, hər kəsin cinayətini məhkəmə müəyyən edir. Təqsirsizlik prezumpsiyası deyilən bir hal var. Amma sistem dəyişmədikcə rüşvət, korrupsiya halları vətəndaşların haqqına girmək, hüququna girmək nə qədər desəniz olacaq və onun da qarşısını almaq olduqca çətin olacaq. Əvvəla, dünya elektron hökumətlər vasitəsilə idarə olunur, elektron sistemlə idarə olunur. Hesab edirəm, bu tipli məsələlərdə artıq münasibətlər sistemini yeni mərhələyə, elektron mərhələyə keçirmək lazımdır ki, təmaslar minimuma endirilsin və minimum endirilən təmaslarda da rüşvət, korrupsiya məsələləri danışılmasın artıq. Rəsmi sənədlər olsun, torpaq istəyən üçün də rəsmi sənədlər olsun, torpaq satan üçün də, alan üçün də və s. Və o elektron vasitələrlə doldurulsun, elektron vasitələrlə də şəffaf şəkildə cavab gəlsin. Və hesab edirəm ki, yeni idarə etmə sisteminə keçidin əsasında təkcə elektron sistemlə idarə edilmək yox, həm də bələdiyyələrin statusu və onların xalq qarşısında hesabatı elə bir səviyyəyə yetirilməlidir ki, siyasi iddiası olan şəxslər bələdiyyə idarəçiliyində iştirak edərək gələcəklərini və talihlərini müəyyən etsinlər, həm də bir hesabatlılıqları, bir sorumluluqları olsun və bilsinlər ki, xalqın tələblərini yerinə yetirməyəndə və yaxud da qanunla işləməyəndə gələcək dövrdə təkcə həbs məsələsi yox, həm də etimad məsələsi, seçkilərdə səs qazanmamaq, əhalinin səsinə almamaq kimi məsələlər ortaya çıxacaq. Çox təəssüflər olsun ki, bütün bunlar olmadığına görə bir icra başçısından və yaxud da icra strukturundan asıllıq ortaya çıxır və nəticədə də biz mütəmadi olaraq işləyirik bir rayonda korrupsiya, rüşvətxorluq halına görə bir qrup tutuldu, digərində başqa. Eşitdiyimə görə bir başqa rayonda da belə bir korrupsiyaya qarşı mübarizə idarəsi baş prokurorluq yanında, başqa bir rayonda da belə bir əməliyyat keçirdib və orada da deyəsən həbs olunanlar var. Nə qədər bu şəkildə həbs etməklə, qorxutmaqla cinayətkarlığın qarşısını almaq barədə düşünürlər. Cinayətkarlığın qarşısını sərt qanunlar almır. Heç bir halda. Əgər sərt qanunlar cinayətkarlığın qarşısını almış olsaydı, nə orta əsrlərdə cinayət olmazdı. Çünki orta əsrlərdə daha sərt qanunlar vardı. İnsanlar asılırdı, şaqqalanırdı, qolları kəsilirdi və yaxud da diri-diri yandırılırdı. Və yaxud indi şərq ölkələrində kifayət qədər sərt cəza üsulları var, ölüm hökmlərindən tutmuş, əl-qol kəsilməyə qədər hər şey var, amma cinayətkarlıq durmadan artır. Bunun bir neçə səbəbi var, cinayətkarlığın artma səbəbləri və cinayətə meyilliyin səbəbləri var. Əvvəla, məmur təbəqəsinin və vətəndaşların sosial vəziyyəti və maaş sistemi, onun büdcədən asılılığı və ailəsini dolandırmaq kimi problemlərin həlli istiqamətində sistemli bir iş görmək lazımdır. Və məmur olan adamlar vəzifəyə təyin olunmalıdır. Məmur olmağı istəyən adamlar. Məsələn, məmurçuluq həm də bir peşədir və insanların xarakterinə, xüsusiyyətinə uyğun olaraq bu vəzifədə oturmalıdır. Bir də görürsünüz ki, 10 min maaş alan bir nəfər 900 manat maaş olan bir yerə təyinat alır və çox böyük şeylə, şövqlə gedir, orada işləyir. Əgər bunun mahiyyəti pul qazanmaqsa 10 mini qoyub, niyə 900 manatlıq bir maaşa gəlir? Demək ki, burada başqa üsullarla qazanc imkanlarının olduğunu özü də bilir və buna görə də rahatçılıqla 10 min manatlıq maaşı 900 manatlıq maaşa dəyişir. Yox, hətta kariyeri cəhətdən, pillələr nöqteyi nəzərdən irəliyib nazir olmağı da düşünürdüsə, hətta nazirin də maaşı 10 min manat deyil. Niyə onda nazir olmağı düşünürdü? Demək ki, burada başqa nüanslar var, başqa elementlər var və o elementin də içində korrupsiya elementi, rüşvətxorluq elementi birinci sırada dayanır. Buna görə də hesab edirəm ki, bu məsələlərdə fərqli yerlərdən baxmaq lazımdır və cəmiyyəti yeni idarə etmə sisteminə daşımaq lazımdır. Konstitusiya islahatları həyata keçirilməlidir. Bələdiyyələr mütləq və mütləq öz səlahiyyətlərini genişləndirməlidir. Bugün bələdiyyənin dəfələrlə qeyd etmişəm, bugün bir daha qeyd edeyim. Bələdiyyənin icra strukturundan asıllığını sıfıra endirmək lazımdır.
Bələdiyyələrin səlahiyyətlərini genişləndirmək lazımdır. Bələdiyyələrin özünün büdcəsini formalaşdırmaq imkanı vermək lazımdır. Və seçilən şəxslərin də hesabatlılığını təmin etmək lazımdır. Bələdiyyələr qarşısında yeni şərtlər olmalıdır. O cümlədən bələdiyyə başçılarının şəhərlərdə, iri şəhərlərdə bələdiyyə başçılarının xalq tərəfindən seçilməsini təmin etməklə yanaşı bələdiyyə məclislərinin formalaşmasına, yəni mini parlamentlərin formalaşmasına şərait yaratmaq lazımdır ki, kollegial idarəçilik və kollegial idarəçiliyin də içərisində hesabatlılıq ortaya çıxsın. Bunlar olmadığına görə bir icra başçısı və icra başçısı da sanki özünü sonsuza qədər səlahiyyət çərçivəsində hiss edir və nəticədə verilən tapşırıqlar bir də görürsən ki, aşağılar tərəfindən icra olunur. O da son anda qayıb demir, həmişə bir ümid olur ki, mən yuxarılar yəqin kömək eləyəcək mənə, mən onun adını çəkməyəcəm. Rüşvət korrupsiyada yıxılır onun üzərinə. Aşağı məmurlar da gedir həbsxanaya və sonra nə qədər desə ki, mən icraya vermişəm və yaxud da bir başqasına ya susdurulur, ya da ümumiyyətlə bu məsələlərdə xəbər göndərilir ki, biraz sakit durub, bir-iki il yatıb buraxılacaqsınız. Çox təəssüflər olsun ki, dövlət əmlakını talama, rüşvət, korrupsiya alma, vəzifə səlahiyyətlərini yerinə yetirmək üstündə Azərbaycanda uzun müddətli həbsləri yoxdur, həbslərin böyük əksəriyyəti. Hətta uzun müddətli həbsə 8-7 ilə həbsə məhkum olanlar da çox qısa zamanda həbsdən azad olunurlar. Və bu tendensiya da əslində onu göstərir ki, bunun arxasında duran və bu məmuru həbs olunandan sonra qoruyan, bəzilərinin cinayətlərini gizləyən, nəticədə isə sonra içərdən də azad etdirən gizli əllər var və bu gizli əllər də fəaliyyət göstərir. Ona görə də bu korrupsiya və rüşvət xorluğun da sonuna gəlib çıxılmır, gedib ilkin mənbəyə çıxılmır. Ona görə də hesab edirəm bu tipli məsələlərdə biraz fərqli idarə etmə metodunu qoymaq lazımdır, sistemi dəyişmək lazımdır, idarə etmə sistemini dəyişmək lazımdır. Adamları nə qədər həbs etsən belə, bugünkü sosial vəziyyətdə heç bir problemi həll etmək mümkün olmayacaq. Baxın, jurnalist və yaxud da orta səviyyəli bir məmurun aldığı maaşla icra başçısının aldığı maaş arasında böyük fərq yoxdur. Bir rayonun icra başçısına. Təxminən 900 manat falan. 900, əhalinin sayına uyğun olaraq 900 manatdan 1600 manata qədər maaş alırlar. Bəli. Və həm də bir rayonun icra başçısı, təsəvvür edirsinizmi? Bir rayonun icra başçısı. Bir rayonun icra başçısı 1500 manat maaş alır və onun üzərinə sonsuz vəzifələr qoyulur. Oradan şikayət gəlməməlidir, problemlər həll olunmalıdır, hər bir adamın probleminə sahib çıxılmalıdır və s. Hətta bir dövrlər var idi ki, icra başçısından şikayət edəndə burada Bakıda o şikayət məktublarına görə çağırırdılar icra başçılarından, rüşvət də yığırdılar ki, yoxsa yuxarıya çatdıracaq bunu. Hə. Bu rüşvəti ver də sənin məktublarını öz üzərinə göndərək, özünü araşdır. İndi də davam edir deyə bilmərəm, bəlkə də davam edir. İndiki halda məlumatım yoxdur, amma əvvəllər belə bir halın olduğu barədə kifayət qədər məlumatımız var idi. Hətta mən bunu parlament iclaslarının birində də səsləndirmişdim. Yəni, bu şəkildə yanaşma ilə uzağa getmək mümkün deyil. Büdcə var. Məsələn, bir rayonda qazilər var. İcra başçısına deyilir ki, qazinin problemini həll edir. Necə həll etsin? Büdcədə vəsait ayrılmayıb, büdcə vəsaitləri qısıb, onun əlində sonsuz imkanlar yoxdur, şəxsi vəsait də yoxdur. Demək, nə olur? Torpaq satır, başqasının problemlərini həll edir, bir başqasına fərqli şəkildə yanaşır və nəticədə öz vəsaiti hesabını həll etməyə çalışır. Və yuxarıların da qarşısında deyir ki, biz də bu qədər problemlər həll edirik. Nə ilə öyünürlər? Mənim rayonumda səs çıxmır, problem azdır. Sənin rayonunda problem azdırsa, açın büdcəni görək, sənin rayonunda nə qədər vəsait ayrılmışsan, büdcə vəsaitləri hesabına bunu həll etdin. Biz bilmirik ki, mərkəzi küçələrin böyük əksəriyyətini həmin küçədə olan biznes strukturlarının hesabına təmir etdirirsiniz. Həmin küçədə olan biznes strukturları bu və ya digər şəkildə abadlaşdırma ilə məşğul olurlar. Biz bunların hamısını bilirik, cəmiyyət də bunların hamısını bilir. Biz bilirik ki, iş adamlarının üzərinə hətta bayramlarda və s. orada çalışan iş adamlarının üzərinə, şəhid ailələrinə yardımdan tutmuş hər şeyə qədər öhdəlik qoyulur. Tüm bunlar hamısı kim biraz bu şəkildə sərt davranır, kim iş adamlarından bu şəkildə davranırsa, rayonundan şikayət çıxmır. Görürsən, bir də mən eşitmişəm hətta, düzdür bunu könüllü kimi
çalışırlar rəsmiləşdirsən, amma bunların heç biri könüllü deyil. İş adamlarının üzərinə rayonda qoyurlar, xüsusilə kənd rayonlarında təhkim edirlər və onun problemlərini həll etmək kimi. Amma bu dövlətin problemləridir və büdcədə öz əksini tapmalıdır. Ona görə icra hakimiyyətlərinin aşağı-yuxarı hamısının problemləri eynidir. Nə qədər ki bu sistem olacaq, rüşvət olacaq, korrupsiya olacaq və sonra həbs olunanlar da olacaq. Aydın. Ona görə sistem dəyişməlidir bütövlükdə. Adamlar nə qədər dəyişəcəklər, adamların nə qədər qanunun sərt dili ilə adamlarla danışılacaqsa, bir ay fərqli nəticə olacaq, bir aydan sonra yenə də tamam başqa mənzərə alınacaq. Deməli, dəyərli izləyicilər, yayımımızı bəyənib paylaşmağı unutmayın. Bu bəyənmə əsas şərtlərdən biridir. Eyni zamanda da abunə olmağınızı xahiş edirəm. Azərbaycan hökuməti Vaqif Xaçatəryanın həbsi ilə bağlı avqustun 8-inə qədər Avropa İnsan Hüquqları Məhkəməsinə məlumat təqdim etməlidir. Bu barədə Avropa İnsan Hüquqları Məhkəməsi məlumat yayıb. Nə məlumat təqdim olunması istənilir Azərbaycandan? Azərbaycan Avropa Məhkəməsinin üzvüdür və Azərbaycan Avropa Məhkəməsinin üzvü olduğuna görə, qol çəkib imza attığına görə məsuliyyət daşıyır və son instansiya məhkəməsi kimi də Avropa Məhkəməsinin qərarları əsas götürür. Azərbaycanda da ilkin məhkəmənin, apellyasiya məhkəməsinin və ali məhkəmənin qərarlarından sonra demək ki, Avropa Məhkəməsinə müraciət hüququ var hər bir vətəndaşın. Oradan çıxarılan qərarda müqaviləyə imza atdığımız, qoşulduğumuz konvensiyaya uyğun olaraq yuxarı instansiya məhkəməsinin qərarı kimi Avropa Məhkəməsinin qərarı əsas götürülür. Elə vətəndaşlarımızın kompensasiya hüququ və s. kimi kifayət qədər hüquqlar var ki, Avropa Məhkəməsindən bilirsiniz ki, ölkə vətəndaşlarının üzərinə daha doğrusu hökumətinin üzərinə məsuliyyətlər qoyublar. İndi də Avropa Məhkəməsi Azərbaycanın Xaçatəryanın həbsinin motivləri və cinayət işinin əsaslandırılması ilə bağlı materiallar istəyir. Hesab edirəm ki, bu materiallar kifayət qədərdir və Azərbaycan hökuməti bu materialları təqdim edəcək, amma tərəf kimdir, onu müəyyənləşdirmək lazımdır. Ermənistan hökuməti ayrı qoşulub Avropa Məhkəməsinə, Azərbaycan hökuməti ayrı qoşulub Avropa Məhkəməsinə. Hüquqi nöqtəyi nəzərdən Ermənistan hökumətinin və yaxud da Ermənistan vətəndaşının Azərbaycanın həbs etdiyi hər hansı bir vətəndaş barədə sorğu vermək kimi hüququ yoxdur. Onu yalnız Azərbaycan vətəndaşı və yaxud da vətəndaşın özü və yaxud da onun vəkili bu və ya digər şəkildə edə bilər. Başqa bir dövlətin başqa bir dövlət ərazisində həbs etdiyi ilə bağlı müraciət etmək kimi bir hüququ mənim bildiyimə görə yoxdur və Avropa Məhkəməsi qarşısında da başqa müraciətlərə görə hüquqi məsuliyyət daşımırlar. Məhkəmə qərarı da olmadığına görə, hesab edirəm, hələlik məhkəmə qərarı olmadığına görə vəkil də hər hansı bir sənədlərə təqdim etmək. Azərbaycan hökuməti vəkil ayırmalıdır və yaxud da oradan yaxınları, doğmaları vəkil kimi qeydiyyatdan keçib də gəlib işi ilə maraqlana bilərlər. Vaqif Xaçatəryanın işi açıqdır, o gizli bir tərəfi yoxdur. 2013-cü ildə Azərbaycan Respublikasının Baş Prokurorluğu Meşəli soyqırımına görə 1992-ci ilin 91-ci ilin 22 dekabrında Meşəli Xocalı rayonunun Meşəli kəndində baş verən cinayət hadisəsinə görə iş qaldırıb və o işin də şahidlərin verdiyi ifadəyə görə tanınan təqsirləndirilən şəxs qismində tanınanlardan biri də Vaqif Xaçatəryandır. 25 nəfər ölüb, 14 nəfər yaralanıb, 358 nəfər adam didərgin düşüb və 5 milyondan yuxarı dövlət və vətəndaş əmlakına, mülki əhalinin əmlakına ziyan dəyib. Kifayət qədər böyük bir rəqəmdir. Və bu rəqəmlərə uyğun olaraq da insan itkisi 25 nəfərin ölümü ilə nəticələnən və Vaqif Xaçatəryanın da ölümünü təsdiq eləyən və o cümlədən də bu işdə iştirakını təsdiq eləyən və meyidlərin üzərində qeyri-insani davranışlarını nümayiş etdirən fotolar var. Baxmayaraq ki, indi qızı imtina eləyir ki, o mənim atam deyil və yaxud da o şəkildə görünən mənim atam deyil, amma Azərbaycanda şahid ifadələri var və o adamların böyük əksəriyyəti Allaha şükür ki, sağdır və o adamlar Vaqif Xaçatəryanı dərhal tanıyıblar. Dərhal Vaqif Xaçatəryanın bu işdə iştirakını və həmin adamın da Vaqif Xaçatəryan olduğunu bilirlər. Verilən sənədlər sadəcə Xaçatəryan Vaqif Çerkezov üçün demək, orada bilirsiniz, Qarabağda yaşayanda insanlar iç-içə yaşayırdı, hamı bir-birini tanıyırdı. Xüsusilə Qarabağda Şuşa və ətraf Xocalı, o cümlədən Xankənd ətrafında yaşayan kəndlərdə münasibətlər olduqca sıx olmuşdu və onlar üzdən və soy ad olaraq, atasının ad olaraq tanıyırdılar və ona görə Vaqif Çerkezoviç Xaçatəryanın
olduğunu şahid ifadeleri təsdiq edib və o da pasportunda həmin şəxs kimi göstərilib. Bu adda da başqa bir şəxs olmadığına görə çox rahatça müəyyən etmək olar. Həm də yenə deyirəm, foto faktlar var, bəlkə video faktlar da var, biz bunu bilmirik. Amma foto faktın olduğu sübut. Ona görə Azərbaycan hökumətinin Avropa Məhkəməsinin nə deməyindən asılı olmayaraq, hesab edirəm, prosedur pozuntuları olmayıb, cinayət prosesual məcəlləsinin tələbləri pozulmayıb bu həbs olunarkən və burada da saxlama şəraiti qırmızı xaçında nəzarətindədir, həkim nəzarətindədir. Hətta gələn gün ailəsinin əlaqə saxlamaq imkanları da yaradılıb ona. Hesab edirəm ki, bu tipli məsələlərdə Azərbaycan hökuməti prosedur normalara rəyət edib. Buna görə də Avropa Məhkəməsinin Azərbaycanın təqdim etdiyi istintaq materialların və təqsirləndirilən şəxs qismində Vaqif Xaçaturyanın cinayət məsuliyyətinə cəlb olunması ilə bağlı hər hansı bir rəd ola bilməz. İndi maraqlısı burada odur ki, xatırlayırıq da bundan əvvəl illərlə Şahbazla Dilqəmi bunlar əsir saxladılar orada. Bu yaxında bizim əskərimiz, iki əskərimiz. Bununla bağlı bu Avropa İnsan Hüquqları Məhkəməsi nədən bəs Ermənistandan o istintaq materiallarını tələb eləmir və qısa müddətdə Azərbaycandan tələb eləyir? Bu fərqli yanaşmaq lazımdır. Birinci operativlik nöqteyi nəzərindən biz bilirik ki, bugün həssas Ermənistan-Azərbaycan münaqişəsinin həssas dönəmidir və xüsusilə Azərbaycan tərəfinin Laçın keçid məntəqəsini xüsusi nəzarətə götürməsi və oradan buraxılışları məhdudlaşdırması, onun da məhdudlaşdırmasında səbəbkarı məhz Ermənistan tərəfi olub. Biz olmamışıq, bilirsiniz ki, direk asılarkən Azərbaycan əsgərinin güllələnməsi və yaralanması Azərbaycan hökumətinə sərhəd keçid məntəqəsində sərt addımlar atmağa məcbur edən, vadar edən bir hadisə oldu və Azərbaycan hökuməti bununla bağlı Ermənistan hökumətindən izahat istədi. Təəssüflər olsun ki, Ermənistan hökuməti bununla bağlı izahat vermədi, üzr istəmədi bu sərhəd pozuntusuna görə və buna görə də münasibətlər gərginləşdi. Alternativ olaraq Xankəndinə yardımın getməsi ilə bağlı və yaxud da ora humanitar yüklərin daşınması ilə bağlı israrda incə nüanslar var. O incə nüansları Azərbaycan hökuməti də beynəlxalq təşkilatların diqqətinə çatdırmalıdır. Biz bilirik, beynəlxalq təşkilatlarında, Avropa Məhkəməsində, digərlərində ikili standartlarla yanaşması faktorunu bilirik. Bilirik ki, bu faktorlarda nə qədər fərqli yanaşmalar, həm də bizim ziyanımız olan yanaşmalar olub, tərəfkeşlik amillər olub. Lakin bununla belə biz israrlı olmalıyıq. Əvvəla, humanitar fəlakət varsa Xankəndində və ətraf bölgələrdə Azərbaycan hökuməti bununla bağlı alternativ təqdim edir və Azərbaycan hökumətinin alternativ təqdim etməsini Beynəlxalq Qırmızı Xaç Komitəsi də, Birləşmiş Millətlər Təşkilatı da, digərləri də, burada olan səfirliklər də, Beynəlxalq Diplomatik Korpusun nümayəndələri də dərhal fiksə etməlidir və Azərbaycanın bu ərazidən ora humanitar yardım aparılmasını dəstəkləyən mövqe ifadə etməlidir. Mən isə iddia edirəm ki, əslində Ermənistan vəziyyəti ona görə ağırdır bu məsələdə və israr edirlər bu tipli məsələlərdə. Əhalinin humanitar fəlakət qarşısında qalmayıb, lakin 10 min ordu olan silahlı birləşmə humanitar fəlakət qarşısında qalıb. Çünki onlar ərzaq məhsullarını və digər silah-sursat təchizatını Ermənistan vasitəsindən ödəyirdilər. Əhalidən bilirsiniz ki, oranın büdcəsinin formalaşmasında onların qondarma Dağlıq Qarabağ dediyi ərazidə büdcəni formalaşdırmaq Ermənistan hökumətinin hesabını olurdu və təchizatı da tam şəkildə Ermənistan hökumətindən alırdılar. Həm ərzaq təchizatını, həm silah təchizatını Ermənistan tərəfdən alırdılar. Azərbaycanın Laçın keçid məntəqəsini bağlaması əslində orada 10 min silahlı dəstənin, qeyri-qanuni silahlı dəstənin humanitar fəlakət qarşısında qalmasına gətirib çıxarıb. Əhali onları yeməklə təmin etməyib, onların büdcəsi və təchizatı əhalinin hesabına formalaşdırılmayıb, o cümlədən də oradan daxil olan vergilər hesabına formalaşmayıb, o daim Ermənistan tərəfindən formalaşdırılıb. İndi Azərbaycan tərəfi bu imkanları kəsib və orada olan 10 min qeyri-qanuni silahlı birləşmə çox çətin durumda qalıb. Əslində təzyiq bundan ötürüdür. Azərbaycan tərəfinə də təzyiq bundan ötürüdür. O cümlədən içəridə də insanları meydana çıxaran siyasətçilərin və yaxud da hərbi siyasi xuntanın əsas məqsədi odur ki, o 10 min qeyri-qanuni silahlı birləşmənin üzvü olan şəxslərin təminat və təchizat məsələsini həll etsin. Azərbaycan tərəfi bu məsələdə israrlı olmalıdır. Humanitar yardım istəyirlərsə, alternativ də var. Laçın keçid məntəqəsi Ermənistanın Azərbaycan üçün yeganə keçid məntəqəsi deyil.
Əgər illa Laçın keçid məntəqəsində humanitar yardım üçün israr edirlərsə, bu artıq siyasi qərardır, bu humanitar qərar deyil, humanitar məsələlərin həlli üçün verilən qərar və yaxud da təkid deyil. Hesab edirlər ki, Azərbaycanın bu ərazisini Qarabağla Ermənistanı birləşdirən vasitə kimi istifadə edirlər. Azərbaycanın İcevan, Qazax istiqamətində də keçid məntəqəsi yaradıla bilər. Oradan da keçə bilər. Zəngilandan da keçə bilər. O cümlədən də Ağdamdan da keçə bilər. Buyursunlar, yesinlər, İcevandan versinlər yüklərini. Niyə israr edirlər Laçın məsələsini? Demək, məsələ oradakı humanitar fəlakətdən və yaxud da oradakı problemdən, əhalinin təhlükəsizliyindən və təminatından yetmir. Məsələ indiyə qədər öz başına istifadə etdikləri, Laçın işğal edərək Ermənistana Qarabağı birləşdirdikləri yolun əllərindən çıxmasından, ərazinin əllərindən çıxmasından gedir. Və buna görə istifadə edirlər ki, oranı yenidən öz nəzarətlərinə götürsünlər ki, Qarabağla Ermənistan arasında quru yolunu tamamilə bərpa etsinlər və rusların və özlərinin nəzarəti ilə bu yolu əldə saxlasınlar və gələcəkdə oradan silah təminatını və digər təminatları da həyata keçirə bilsinlər. Yoxsa humanitar məsələdir, gedin İcevandan gətirin yüklərinizi. İcevandan gətirin, verin Qazağa, Qazaq daşıyıb gətirib verəcək. Və yaxud da heç siz verməyin Azərbaycan tərəfinə deyin ki, orada çatışmayan bu dərman preparatları və yaxud da ərzaq məhsulları və yaxud da yüngül sənaye məhsulları var. O məhsullarla təmin edin, Azərbaycan tərəfi təmin etsin. Əgər sülh istəyirsinizsə, əgər Güney Qafqazda, Cənubi Qafqazda barışın və dialoqun tərəfdarısınızsa, Ermənistan tərəfinin yanaşması bu olmalıdır. Amma Rusiya və Rusiyapərəst qüvvələr istər siyasi qüvvələr, istərsə də hərbi qüvvələr Paşinyanın hakimiyyətinə təsir etmək üçün bu tipli məsələlərdən geniş gemboluna istifadə edirlər və əhalində küçələrə töhməklə əslində istədiklərinə nail olub Ermənistanda Rusiya yönümlü yeni bir hakimiyyətin formalaşdırılmasını və gələcəkdə Cənubi Qafqazda Rusiyanın hakim olmasını davam etdirmək üçün bu mövqeyini seçirlər. Azərbaycan israrla davam etməlidir. Azərbaycan qeyri-qanuni beynəlxalq hüquq normalarına zidd Birləşmiş Millətlər Təşkilatının nizamnaməsinə, Cenevrə, Haqa konvensiyalarına uyğun olaraq fəaliyyət göstərir. Heç bir təhlükə yoxdur burada və Azərbaycanda öz sərhədlərini bağlayıb sərhəd keçid məntəqəsi müəyyən edib, sərhəd keçid məntəqəsindən hansı yükün buraxılıb-buraxılmaması və yaxud da Azərbaycana hansı ölkədən yükün daxil olub-olmaması məsələsini Azərbaycan həll edir. Türkiyə zəlzələ olmuşdur Türkiyədə, xatırınızdadır. Ermənistan yardım etdi, gətirdi, istədiyi yerə vermədi ki, gətirdi, Türkiyə mərkəzi qaydada təhvil verdi, Türkiyə özü müəyyənləşdirdi. Hətta xilas edicilərin belə hansı bölgəyə getməsini Türkiyənin Fövqəladə Hallar Nazirliyi müəyyənləşdirdi. Yardımın hansı bölgəyə gedəcəyini Türkiyənin Fövqəladə Hallar Nazirliyi və Qırmızı Xaçı müəyyənləşdirdi. Buyurun, Azərbaycana imkan verin. Əgər hesab edirsinizsə ki, orada fövqəladə vəziyyətdir və yaxud da orada hər hansı bir humanitar təhlükə var, gətirin yüklərinizi təhvil verin Azərbaycan, Azərbaycan sizin yükləri yeməyəcək ki. Azərbaycan bu həssas məqamda həm o qida təhlükəsizliyi məsələsinə uyğun olaraq onun sertifikatlarını yoxlasın, həm də yerinə təhvil versin. Nə var ki burada? Demək ki, məqsəd humanitar yardım deyil, məqsəd işğalçılıq niyyətini dünən silahla gerçəkləşdirə bilən tərəflər bugün işğalçılıq niyyətlərini bu cür şovlar vasitəsilə, humanitar fəlakət adı ilə yenidən gerçəkləşdirmək istəyirlər. Çox təəssüflər olsun ki, bununla bağlı Avropanın da bir sıra ölkələri, o cümlədən bəzi strukturlar, o cümlədən diplomatik korpuslarla bu məsələdə demək, dəstəkçi rolunda çıxış edirlər. Bəzən mən Ukrayna məsələsi olanda Ukraynanın Birləşmiş Millətlər Təşkilatında səs verməsində Azərbaycan tərəfinin bitərəf qalması və ya səs vermədə iştirak etməməsi Azərbaycan sosial şəbəkə seqmentlərində çox ciddi şəkildə müzakirə olunurdu və Azərbaycanı qınayırdılar, hər kəs Azərbaycanın üzərinə gedirdi. Heç kim bunu Azərbaycanın milli maraqları və yaxud da niyə bu istiqamətdə Azərbaycan bu seçimi edir deyə bir düşünmək istəmirdi və yaxud da bir nəticəyə gəlmək istəmirdi. Əksinə, hamı bu məsələdə Azərbaycanı qınamağa çalışırdı, xüsusilə sosial şəbəkə seqmentində. İndi buyurun, baxın, Ukraynanın səfiri həmin ərazidədir. Hər kəs maraqları baxımından çıxış edir. Maraqları nəyə xidmət edir? Mən Ukraynanı sevirəm, Ukraynanın ərazi bütövlüyünü dəstəkləyirəm. Bu müharibədə Ukraynanın yanındayım, Ukraynanın haqqı işini sona qədər də dəstəkləyəcəyim. Səfirliyə də burada yardım kampaniyası olanda Ümid Partiyası olaraq dəstəyimizi vermişik.
Bundan sonra da diyeceği Rusya'nın işgalçı olduğunu, Rusya'nın Ukrayna arazilerini işgal ettiği ve milyonlarla insanı hem ülkesinden dergin saldığı vesaire anlayışlarını da bütünlükle kabul edirik ve bu muharebede Ukrayna'nın sonsuza kadar bir Ümit Partiyasının sədri veyahut da Ümit Partiyasının üzvləri olarak da vətəndaş olarak da dəstəkləyəcək. Amma maraqlar məsələsi var. Həm də görürsünüz orada da o mövqeyi qoyurlar ortalığa. Biz nəhayət ki eyni vəziyyətlə özləri də rastlaşır. Biz nəhayət də milli maraq nədir və milli maraq necə qorunur məsələsini çox aydın, açıq nümayiş etdirməliyik və Bəli. Bu istiqamətdə mövqelərimiz açıq olmalıdır. Mən təəssüf edirəm, bəzən Ermənistandakı hətta Paşinyan hökumətinin özünü və yaxud da Paşinyanı bugünlərdə adını çəkmək istəmədiyim biri bir status yazmışdı ki, Azərbaycan hökuməti Azərbaycan vətəndaşlarına sındırdı, indi də ermənilər sındırır. Bu nə yanaşmadır? Bir o qalıb ki, Paşinyanla eyni bəyanatın altına mı imza atasınız? Akopyanla, Anna Paşinyanla eyni bəyanatın altına imza atanlar var idi Azərbaycanda, çox təəssüflər olsun ki, özlərində biraz da pesifist və yaxud da müharibə əleyhinə, müharibə cinayətlərinin əleyhinə olan sülh güvərçinləri hesab edirdilər. Milli maraqlar olan yerdə heç bir halda Azərbaycanın maraqları kimsəyə tabi etdirilə bilməz. Kim olmağından, necə olmağından asılı olmayaraq. Bizim dövlət marağımız var. Biz əslində müharibəsiz Cənubi Qafqaz üçün bugün müharibə edirik. Biz müharibəni təkcə ona görə etmirik ki, biz müharibəni ona görə etmədik ki, 44 günlük savaşı da və bugün həm də ona görə mücadilə vermirik ki, yox biz belə istəyirik. Biz çalışırıq ki, Cənubi Qafqazda nəhayətdə tərəflər bir-birinin haqqını, hüququnu tanıyıb, dinç yanaşı yaşamaq prinsiplərini qəbul etsinlər və gələcək nəsillər, istər Azərbaycanlılar, istər ermənilər, istər gürcülər, müharibəsiz bir Cənubi Qafqazda azad, bərabər imkanlara malik olan münasibətlər sistemi, kommunikasiyası açıq, düşmənçilik yedirməyən bir Cənubi Qafqazda yaşasınlar. Amma bəzən müharibəsiz Cənubi Qafqaz üçün mütləq və mütləq bir mərhələdə müharibə etməyə ehtiyac olur ki, bizi buna məcbur etdilər. 30 il torpaqlarımızı işğalda saxlamaqla. İndi heç kim sülh güvərçini obrazında çıxış etməsin. Ən böyük sülh güvərçini Azərbaycan deyilər. Azərbaycan bu istiqamətdə 30 il ATƏT-in apardığı danışıqlar və həm də mənasız danışıqlar, müharibə olmayacaq, müharibə ilə bu məsələnin həlli yoxdur kimi mövqələr ifadə etməklə gəldik bu yerə çıxdıq. Etməliyik. Deməli, əziz dostlar, yayımımızı bəyənib paylaşın, eləcə də 7-24 durmadan sizə xəbər teleqramı çatdıran teleqram kanalımızı da tapın, Reaksiya TV yazın, teleqramda abunə olun. İqbal bəy, elə bizim teleqram kanalında yayılıb bu məlumatdakı erməni icması Yevlax görüşünə razılıq verib və artıq bununla bağlı hazırlıq işləri gedir. Bax, sizin təklifiniz nədir? Bu hal-hazırda bu Xankəndi məsələsi necə həll olunmalıdır? Yəni, bu vasitəçilərlə bu işi alınmır. Dövlət başçısı da bu yaxınlarda çıxışında bildirdi ki, bu yalnız iki tərəf arasında həll oluna bilər. Seçim etməlidirlər. Kim? Yaşı erməni tərəf. Ermənilər. Qarabağda yaşayan erməni əsilli Azərbaycan vətəndaşları seçim etməlidirlər. Onlar Azərbaycan vətəndaşı olaraq yaşamaq istəyirlərmi, yoxsa yox? İstəməyənlərə çox rahatca Azərbaycan hökuməti şərait yaratmalıdır. Və onlar hətta əmlakını Azərbaycan dövlətinə satmaq yolu ilə olsa belə, hətta yüksək qiymətə satmaq yolu ilə olsa Azərbaycanı tərk etməlidir. Burada seçim, başqa seçim yoxdur. Yaxşı, bu seçimi də eləmirlər də. Mən fikrimi tamamlayayım. Buyurun. Azərbaycan tərəfi məsələləri açıq qoymalıdır. Siz Azərbaycan vətəndaşı olacaqsınızsa, bütün hüquqlardan bərabər şəkildə istifadə edəcəksiniz. Bəli. Və sizin təhlükəsizliyinizə dövlət olaraq tam şəkildə təminat veririk. Heç kim demokratiya və demokratik prinsiplərin arxasında gizlənərək ölkənin milli marağına zərbə vura bilməz. Ay, bizdə demokratik seçki keçirilmir. Ermənistanda demokratik seçki keçirilir. 98-ci ildə, 99-cu ildə parlamentin güllələnməsi mi, 2008-ci ildə mi, Köçəriyanın 8 nəfər ölmüşdü, səhv etmirəmsə, 2018-ci il proseslərində Ermənistan, Gürcüstan, Azərbaycan aşağı yuxarı bu prinsiplərdə o qədər də bir-birindən fərqlənməyən dövlətlərdir. Demokratiya bizim üçün, milli maraqlarımız üçün bu rolunu oynaya bilməz. Demokratik cəmiyyət qurulmuyub Azərbaycanda hesab edirlər. Demokratik seçki yoxdur. Azərbaycan vətəndaşlığını qəbul edirsən, Azərbaycan vətəndaşı kimi sən də demokratiya uğrunda mübarizə aparsın. Demokratik seçki uğrunda mənlə bir gün mübarizə aparsın. Gəlirsən partiya yaradırsan və yaxud da mövcud partiyalardan birinə qoşulursan. O istiqamətdə mübarizə aparsın. Bu sənin separatçılığına, demokratik
təsisatların, bu demokratik qurumların Azərbaycanda zəif olması və ya olmaması separatizmə heç bir halda əsas verə bilməz. Ölkənin parçalanmasına heç bir halda əsas verə bilməz. Hansısa bir millətin, hansısa bir etnik qrupun öz başına hərəkət etməsinə, silahlı müqavimətə və dövlətin parçalanmasına gətirib çıxaran əməlinə bəraət verə bilməz. Buna görə də bu məsələ bir mənalı qoyulmalıdır və danışıqlarını da bu açıq qoymalıdır. Hətta çəkinmək lazım deyil, iddia etmək lazım deyil ki, yox bizdə hər şey idealdır. Çıxarıqlar ATƏT-in müşahidə missiyasının, digər qurumların və yaxud da Freedom House-un və yaxud da Amnesty International-ın və s. bəyanatlarını da qoyar ki, bax görürsünüz, mən demirəm bunu beynəlxalq. Yoxdur bizdə, düşündüyünüzdən də azdır. Demokratik təsisat, buyur mübarizə apar. Gəl, bu sənin Bakıda yaşayan Azərbaycan vətəndaşı ilə, Xankəndində yaşayan Azərbaycan vətəndaşının birgə mübarizəsini demokratik cəmiyyət qur. Sən bundan ötürü separatçılıq etməlisən. Yox, burada yox deyə bu rayon ayrılır. Onda gələ bəylə deyilsin ki, Azərbaycanda qanun yoxdur və yaxud da Azərbaycanda demokratik seçkilər keçirilmir. Mən də ayrılıram. Gələ bəylə deyilsin, bu kasaya yazıram. Gələ deməli, Şəkidə deyilsin ki, mən də Şəki xanlığı yaradıram. Bu nə deməkdir? Bu yanaşmalar doğru yanaşmalar deyil. Azərbaycan hökuməti bu məsələlərdə açıq və şəffaf olmalıdır. Və qoyulan o antidemokratik və yaxud da o tezisləri də bir mənalı çıxartmalı. Buyur gəl mübarizə apar. Bəlkə bizim də yanlışımız var. Bəlkə biz də nəyisə düz etmirik. Ha, biz konstitusiyada islahatlar edəcəyik. Bu təminatlar verilməlidir. Bələdiyyələrin, iri şəhər bələdiyyələrinin seçilməsi, bələdiyyə məclislərinin olması, idarə etmənin bələdiyyədə olması, xalqın da idarə etmədə iştirakı. Etməyənlər isə Azərbaycandan köçüb getməlidir. İstəmirsiniz, əmlakınızı alıram. Buyurun. Əmlakınızı alıram, yüksək sizə də bundan bağlı təminat verirəm. Əgər bazar qiymətini müəyyən edin, bir kvadrat metrinin bazar qiyməti Xankəndində, məsələ deyirəm, 1000 manatdırsa, mən sizə 1200 manatdan verirəm. Alıram əmlakı, amma bir şərtlə rəsmiləşdirilir bu əmlak və tam şəkildə də təhvil verilir. Və bu da Rusiya sülh məramlarında 2025-ci ildə çıxması üçün çox ciddi bir, bizim üçün bir şans ola bilər. Məsələn, kəndlər var orada, xüsusilə Azərbaycanın işğal olunmuş, bilirsiniz, 56 kəndi var. Keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin ərazisində. Bugün o 56 kəndin Kərkicahan istisna olmaqla, çünki Kərkicahan bilirsiniz Xankəndinə birləşik idi. Digər kəndlərin hamısı demək olar ki, boşdur. 5, 6, 8, 10, 15 ailədən o tərəfə heç kim yaşamır. Heç kim yaşamır. Azərbaycan tərəfi birinci oradan başlamalı. Bəli. Qaybalıdan başlamalıdır, Xəlfəlidən başlamalıdır, Meşəlidən başlamalıdır, Malıbəylidən başlamalıdır, Turşudan başlamalıdır, Zarısıdan başlamalıdır və s. və s. Bu kəndlərdən. Burada yaşayan kiçik qaladərəsi, böyük qaladərəsi və s. və s. Təhvil verin, siz Azərbaycan evlərində yerləşmişsiniz. Getmək istəyirsinizsə, pulunuzu veririk, yaşamaq istəyirsinizsə, gedin Xankəndində yaşayın. Bəli. Siz haradan gəlmişsiniz, ora gedin. Amma o kəndlər təhvil verilsin. Əvvəlcə oradan başlamalıdır. Azərbaycan tərəfi məsələləri açıq qoymalıdır. Bugün heç kimdən çəkinmək lazım deyil. Yenə deyirəm, özəlliklə bizi demokratiya və demokratik təsisatlar məsələsində fakt qarşısında qoymağa çalışan tərəflər olacaqsa bunu da açıq danışmaq lazımdır. Əskiklilərimiz var, insan haqlarında da var, demokratik seçkilərdə də var, demokratik təsisatlarda da var, hətta siyasi institutlarda, qeyri-hökumət təşkilatlarında da var. Amma bu separatçılığa əsas deyil. Bəli. Bu silahlı mübarizəyə və yaxud da ölkə qanunlarına tabi olmamaq əsas deyil. Buyur, gəl vətəndaş kimi sən də mübarizə apar. Bəlkə sənin də mübarizəyə qoşulmağından bu demokratik təsisatların yaranması daha sürətli olacaq. Bunun üçün mütləqmi ölkə parçalanmalıdır? Bunun üçün mütləqmi sən başqa ölkənin ərazisinə birləşməlisən və yaxud da uzun illər Azərbaycanın digər bölgələrini işğalda saxlamalısın? Buna görə də. Yəni deyirəm, bunu təkzib etməyə çalışmaq yox, daha çox bu məsələ, bu tipli məsələlərin üzərinə getmək lazım. Bəli, dəyərli izləyicilər, yayımımızı bəyənib paylaşmağı unutmayın və fikirlərinizi yazın əlbəttə. İqbal bəy, sonda bugün Azərbaycan dili və əlifbası günüdür. Bu haqda da sizin Azərbaycan dili ilə bağlı çoxsaylı yazılarınız, açıqlamalarınız, fikirləriniz olub. Elə istəyirəm, fürsətdən istifadə edib bu haqda da fikirlərinizi... Allaha çox şükür, Allaha min şükür olsun ki, Azərbaycan dövləti var, Azərbaycanın Quzeyində və öz dilimizdə danışırıq və bu dili qoruduq, bu dilin təmizliyini, saflığını qoruduq.
Və bugün də dövlət dilimizdə, amma çox istəyirəm bu dövlət dilimiz Azərbaycan Konstitusiyasında doğru dürüst təsbit olunsun. Azərbaycan Türk dili kimi təsbit olunsun. Çünki Azərbaycanlı adlı qondarma bir şəkilçili bir millət formalaşdırmağa ehtiyac yoxdur. Kimlərsə buna etiraz edə bilər, amma dünyanın heç bir yerində şəkilçili millət yoxdur. Söz düzəldici şəkilçi ilə millət yaratmaq elə qondarma millət olmaq deməkdir. Bizim 36-cı ilə qədər pasportlarımızda, babalarımızın, dədələrimizin pasportunda Türk dili yazılıb. Amma bundan böyük, daha böyük arzum var. Güney Azərbaycanda Azərbaycan dövləti təcəllü etsin, qurulsun və Güney Azərbaycanda bizim körpələr, bizim nəsillər, bizim oradakı qardaşlarımız Azərbaycan Türk dilində oxuya bilsinlər, yaza bilsinlər, dövlət qura bilsinlər orada. Güney Azərbaycan dövləti qurulsun və biz bütövləşmək üçün böyük bir mücadilə verək. Və ən böyük arzum odur ki, ortaq Türk dili yaransın və ortaq Türk dilində də Qazaq, Türkmən, Qırğız, Özbək, Anadolu Türkləri, Azərbaycan Türkləri, Tatar, Başqırt, Çuvaş, Qaraçay, Çerkez, Udmurt, Nogay, Uyğur, saya bilmədiyim digər Qaraqalpaqlar və s. hamımız biz bir-birimizlə yabancı dillərlə, xarici dildə danışmayaq. Biz bir-birimizlə öz dilimizdə, öz türkçəmizdə danışa bilək. Bir-birimizi vahid türk dilində başa düşə bilək. Bəzən üzülürəm türk dilli dövlətlərin toplantısında müxtəlif dillərdən istifadə olunur. Bəzən hətta rus dilinə də müraciət edirlər. Arzu edirəm növbəti illərdə biz ortaq türk dilini türk dilli dövlətlərin ünsiyyət vasitəsinə çevirə bilək. Bunun üçün universitet açılmalıdır, bunun üçün alimlər işləməlidir, bunun üçün sözlüklər hər özəlliklə türk dilli cümhuriyyətlərin hamısından alimlər, ortaq sözlər müəyyənləşdirilməlidir. Məktəblərdə ortaq türk dili tədris olunmalıdır artıq. Mən hesab edirəm, çox qısa zamanda Türk Dilli Dövlətlər Birliyinin ən vacib görməli olduğu işlərdən biri... Türk Dövlətlər Birliyi. Türk Dövlətlər Birliyi, bəli, ən vacib görməli işlərdən biri ortaq türk dilinin müəyyən edilməsi üçün bir universitetin açılması, araşdırma universitetinin açılması və gələcəkdə məktəblərdə ortaq türk dilinin tədris olunması. İnşallah. Çox sağ olun, İqbal Bey, təşəkkür edirəm sizə. Belə dəyərli izləyicilər, sonda bir davamınızdan xahiş edirəm ki, yayımızı bəyənib paylaşarsınız, abunə olasınız və gəlin nə olur olsun, hər şey Azərbaycan üçün, hər şey vətən üçün deyək. Gecəniz xeyrə qalsın. Zaur Qəriboğlu ilə siyasi reaksiya.